Videoya başlamazdan əvvəl sizlərdən videonu maksimum bəyənməyi, paylaşmağı və fikirlərinizi şərh olaraq qeyd etməyinizi xahiş edirik ki, insanlar bu xəbərdən məlumatlı olsun. Müasir İnkişaf Birliyinin sədri, Dialog Info saytının baş redaktoru Mübariz Göyüşlü, icra başçılarının rüşvət və qanunsuz əməllərə görə həbs edilməsinə münasibət bildirib. O bəyan edib ki, korrupsiyaya bulaşmış, özbaşınalıqla məşğul olan vətəndaşları incidən icra başçılarına qarşı sərt tədbirlərin həyata keçirilməsi təqdirə layiqdir. Birliyin sədri bu tədbirlərin bundan sonra da davam etdirilməsini, qanunsuz əməllərlə məşğul olan bütün icra başçılarının, məmur oliqarxların, nazirlərin dövlət təhlükəsizlik xidməti tərəfindən ifşa olunmasını, həbs edilməsini təklif edib. Statı, Prezident İlham Əliyevin dəfələrlə etdiyi xəbərdarlıqlara məhəl qoymayan məmurlar var ki, qanunsuz əməlləri ilə insanları dövlətdən narazı salırlar. İcra başçılarının özbaşınalığı cəmiyyətdə çox böyük narazılıqlara, etirazlara səbəb olur. Rayonun büdcəsini talayan, sahibkarlara, sakinlərə divan tutan bu cür icra başçılarının sonu Dövlət Təhlükəsizlik Xidmətinin qara maskalılarının əməliyyatı ilə nəticələnir. Dövlət Təhlükəsizlik Xidmətinin bu əməliyyatlarını alqışlayıram. Mübariz Göyüşlü icra başçıları ilə yanaşı bir sıra nazirlərin, komitə sədrlərinin, yüksək rütbəli məmurların da öz qanunsuz əməlləri ilə vətəndaşları incitdiklərini qeyd edib. O belə şəxslərə qarşı Dövlət Təhlükəsizlik Xidmətinin əməliyyat keçirməsini, həmin məmurların həbs olunmasını təklif edib. Stat, əslində zaman-zaman biz belə əməliyyatların keçirilməsinin şahidi olmuşuq. Bir sıra rüşvətxor və korrupsiyoner nazirlər həbs olunmuş, bir qrup isə vəzifədən azad edilmişdi. Fikrincə hazırda da bir sıra nazirlər var ki, fəaliyyətləri ilə vətəndaşlara zülm edirlər. Onları dövlətdən incik salırlar. Belə nazirlərin qanunsuz əməllərinə son qoyulması üçün onların həbs edilməsi, dövlətdən taladığı varidatın müsadirə edilməsi lazımdır. Röya İsrafilova, Yeni Kanal.